Yuxuda günəş parlayırsa, yuxu görənin oğlu olacağına yozulur. Yuxu görən subaydırsa, yuxusunda günəşin doğduğunu görən adamın evlilik yolunun açılacağına və xeyirdo ilə qarşılaşacağına işarə edib. Yuxuda günəşin doğması ən xeyirli yuxulardan biridir. Həyatda bir çox bəlaların və problemlərin qısa müddətdə aradan qalxacağı şayələri var. Bu, həm də kariyerə sahibi olacağına və iş dünyasında uğurlu bir dövr keçirəcəyini işarə edir. Bir yuxuda günəş tutulması ümumiyyətlə dövlət işləri deməkdir. Xüsusilə yuxu görənin yaşadığı ölkədə bəzi problemlərin yaşana biləcəyi və təhlükəli vəziyyətlərlə üzləşə biləcəyi ifadə edilir. Eyni zamanda yuxu sahibinin yığılmasının getdikcə azalacağına və günü-gündən tükənəcəyinə işarə edir. Bu mövzuda tədbir görmək üçün xəbərdarlıq edən bir yuxudur. Xüsusilə əmanətlərinin düzgün istifadə edə bilməyəcəyi və qısa zamanda yüksək itkilər yaşaya biləcəyi şərh edilir. Yuxuda günəş işığı görmək şad xəbərlər alacağınızı işarədir. Xüsusilə yuxu sahibinin adına sevindirici maddi və mənəvi xəbərlər alacağından yozulur. Yaxın gələcəkdə işıqlı və gözəl günlərin müjdəsini verəcək xəbərlərdən bəhs edir. İş həyatında yenidən səviyyə yüksələcəyi və gəlirinin daha yüksək səviyyəyə yüksələcəyi bildirilir. Xüsusən də yeni bir iş yeri varsa, bu işin uğurlu olacağı təsvir edilir. Bədbin günlərin sona çatacağı günlərlə insanın mənəviyyat baxımından daha dinc və sakit həyata qovuşacağına işarə edir. Yuxuda günəşi və ayı görmək çox xeyirli yozumlarla idarə olunur. Xüsusən də yuxu sahibi maddi cəhətdən rahatlaşacaq və yaxşı qazanc əldə edəcək. Səyahət zamanı yuxusunda günəşi və ayı görənlərin ömürlərinin müəyyən bir dövründə həlak olacağı da deyilir. Yorğunluq və kədər əlaməti kimi də ifadə edilir. Əgər şəxs səfərə gedəcəksə, xəstəliyin olmamasından asılı olaraq bunu etməli olduğu xəbərdarlığıdır. Həm günəşi, həm də ayı görmək yuxu görənin maddi və mənəvi olması ilə yanaşı ailəsi ilə birlikdə dinc həyata qovuşacağını işarə edir. Xəstə yuxuda günəşin batdığını görsə, bu həmin şəxsin qısa zamanda sağalacağına işarə sayılır. Yuxuda ayın günəşin üstündən çıxdığını görmək valideynlərin yuxu sahibindən razı qaldığına işarədir. Günəşin və ayın işığı solğun olarsa, valideynlərin yuxu görən şəxsə qəzəbləndiyini yozulur.